Ay, indi sənə Pinyanda duraq su var. Mən onu adam saymıram, ey. Qardaşım, mən sənlə söhbət edirəm. Alam. Oğlum, nə cür? Mən deyən sən deyən dün də. Mən deyən sən deyə bilirsən. Mən deyən sən deyən bilirsən. Alam, mən deyən sən deyə bilirsən. Sən deyə bilən, mən deyəmirəm. Mən də deyə bilirəm. Ala ziyaretçi. Ala bayra kimizde. Elden danışma. Ala bir dakika diyorum. Elden danışma. Ala bir dakika diyorum. Elden danışma. Hadi yan da elden danışma. Ala elden danışma diyorum ben. Abdur diyorum ben elden danışmasın. Düz değil ala daha ne elden danışsan. Ala elden danışma. Elden danışma. Elden danışma. Elden danışma ayakla danışma. Neyse ne bas bayra. Ala bayra. Şıkırasma. Bu neydi Aysan? Bak beynimiz kırıldı, haberim var. Kaş hamı deyirdi. Hamı deyirdi ki, bəsdir, bir gün ilişəcəksiniz. Aysan.